Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə bu il martın 1-dən minimum əmək haqqının 50 manat artırılaraq 180 manata çatdırılması dövlət büdcəsindən maliyyələşən təşkilatlarda və özəl sektorda çalışan 600 min işçinin əmək haqqının artmasına imkan verəcək. Konkret olaraq kimin maaşı artırılacaq bu barədə süjetdə. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib ki, dövlət büdcəsindən maliyyələşən təşkilatlar üzrə bu artım əmək haqları vahid tarif cədvəli üzrə ödənilən 450 mindən çox işçiyə şamil olunacaq. Onların sırasına elm, səhiyyə, sosial təminat, mədəniyyət, gənclər və idman, kənd təsərrüfatı, ekologiya, mənzil, kommunal, nəqliyyat və rabitə, meliorasiya, su təsərrüfatı və balıq artırma müəssisələrində, dövlət ümumi təhsil və peşə təhsili müəssisələrində bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılmış müəllimlər və digər təhsil işçiləri istisna olmaqla təhsil müəssisələrində çalışan işçilər, dövlət qulluğunun xüsusi növündə çalışan, əmək haqları vahid tarif cədvəli üzrə ödənilən mülki işçilər, dövlət qulluğunun ümumi növündə yardımçı vəzifələrdə minimum əmək haqqından aşağı maaş alan dövlət qulluqçuları, dövlət orqanlarında çalışan, lakin dövlət qulluqçusu hesab edilməyənlər, xadimə, dalandar, bağban, gözətçi, ocaqçı, ixtisas dərəcəsi olmayan fəhlə və s. dövlət büdcəsindən maliyyələşdirilən bir sıra təşkilatlarda aşağı əmək haqqı alan xidmət edici heyət işçiləri. Nazirliyin məlumatına görə eyni zamanda minimum əmək haqqı artımı özəl sektorda çalışan və əmək haqqı 180 manatdan az olan işçilərin əmək haqqının artmasına səbəb olacaq. Minimum əmək haqqının artırılması üçün dövlət büdcəsindən illik 400 milyon manat, 2019-cu ilin 10 ayı 335 milyon manata dək əlavə vəsait ayrılacaq.